hər kəsə salam. Bu gün biz sertifikasiyaya hazırlaşan ibtidai sinif müəllimlərinə dəstək məqsədi ilə hazırladığımız sınağın izahına baxırıq. İnşallah bu tip videolarımız, sınaqlarımız davamlı olacaq. Başlayaq. 1-ci sualda bizə soruşulur: "Yaralılar" sözünün tərkibinə görə təhlil sxemini göstərin. Deməli, burada bizim sözümüzün kökü yardır. Yarmaq feili. Yəni belə deyək, əlimiz, barmağımız yarılır və ondan sonra yara əmələ gəlir. Onun görə sözün kökü yardır. E, sonra yarmak felindən yara ismi aləksik şəkildə, l leksik şəkildə, lar isə cəm şəkildə, qrammatik şəkildə. Yəni e, iki leksik və bir qrammatik şəkildən ibarətdir. Növbəti sualımız mətnlə bağlı sualdır. E, bir zamanlar bir zamanlar kiçik bir kənddə iki qardaş yaşayırdı. Bir yerdə əkib-bəcərir, mərhəban dolanırdılar. <coughs> bir gün qardaşlar arasında nifaq düşür. Böyük qardaş usta çağırıb tapşırır ki, onların evləri arasında hündür hasar çəksin. Usta işə başlayır, ancaq hasar yox, körpü tikir. Böyük qardaş körpünü gördükdə çaşıb qalır. Özünə gəlməmiş kiçik qardaşın körpüdən ona sarı gəldiyini görür. Onlar qucaqlaşıb ağlayır və usta, ustaya təşəkkür edirlər. Səhvçi bizdənki mətndə nədən söhbət getmir? <coughs> Yaxşılıqdan. Yaxşılıqdan söhbət gedir. Yəni ə e, ustanın elədigi yaxşılıq idi. Nifaqdan söhbət gedir və burada deyirdi qardaşlar arasında nifaq düşür. Sonra birlikdən söhbət gedir. Birlikdən də söhbət gedir var burada. Deyir bir yerdəki bəcərlərdilər. Sonra gözlənilməzdikdən söhbət gedir. Ustanın e, belə deyək körpü salması qardaşı üçün gözlənilməz idi. Amma xəyanətdən söhbət getmir. Yəni orada xəyanət deyə düşəy yox idi mətimizdə. Cavabımız D variantı. <coughs> Növbəti sual Ə, xəbərləri felin müxtəlif şəkillərində olan cümləni göstərin deyir. Baxaq, A variantından ə, sənədləri hazırlayıb sabah göndərəcək. Baxaq. Ə, bu xəbərimiz keçmiş zamandadır, nəqli keçmiş zamandadır. Bu xəbərimiz isə gələcək zamandadır, qəti gələcək zamandadır. Yəni istəmandan aldıq, əgər bir felin tərkibində zaman şəkilçisi varsa, o mütləq şəkildə felin xəbər şəklindədir. Əgər zamana görə dəyişibsə deməli xəbər şəklindədir. Çünki zamana görə dəyişmək felin şəkillərindən yalnız və yalnız xəbərə aiddir. Yəni bax bunların ikisi də biri keçmiş, digəri gələcək zamanda olsa da, hər ikisi felin xəbər şəklindədir. Çünki hər ikisinin tərkibində bir zaman şəkilçisi var. İkinci cümlədə deyir: e, Səhnədə izdiham çırpınır, çıxış yolu axtarırdı. Yenə də baxdır indiki zamanda, bu da indiki zamanda. Tərkibində hər ikisinin e, gördüyümüz kimi zaman şəkilçiləri var və addımalı hər ikisi yenə də felin xəbər şəklindədirlər. E, sonra 3-cü C variantında qart baxışlarını qımdan çıxarır. İndiki zaman, deməli felin xəbər şəklindədir. Ətrafa baxıb yenə gizlədirdi. Gizlədirdi. E, bu da indiki zamanda. Yəni yenə də hər ikisi felin xəbər şəklindədir. Çox yorulmuşam. Xəbər şəklindədir. E, ancaq bu filmə baxmaq imkanından keçə bilmərəm. Burdakı hər də e, deməli zaman şəkilcisidir. Gələcək zamanın şəkilçisidir. Deməli yenə yəni də bu ləhər ikisi feilin xəbər şəklindədir. Amma baxaq E variantı cavabımızdır. Deyir kitabları dünən gətirmişəm. E, bu təkmində nəqli keçmiş zamanın şəkilçisi var. Deməli feilin xəbər şəklindədir. Sabah aparmalıyam. Yəni, bu isə feilin vacib şəklindədir. Feilin vacib şəkilinin şəklisi e, görürük. Bəli 4-cü sual hansı cümlədə işıq sözü adlıq haldadır? İçərdən qarın üzərinə sarımtıl qırmızı işıq zolağı düşürdü. Baxaq. Ə, i̇şıq zolağı düşürdü. Baxın, bu burdakı ı mənsubiyyət şəkilçisi olduğuna görə biz bunu əsaslanaraq deyə bilərik ki, işıq sözü qeyri-müəyyənlik bildirən iyelik haldadır. Yəni işıq zolağı işığın zolağı mənasındadır. Burdakı ı mənsubiyyət şəkilçisi olduğuna görə Yəni bu bizə işıq sözünün iyyəlik halda olduğunu deməyə kifayət edir. Huri mələk ola bilməz sənə tay, huri mələk ola bilməz sənə tay. Ee işıq alır cəmalından ərşdə ay. İşıq alır. Bu isə təsirli haldadır, çünki işığı alır mənasındadır. Yəni biz bunu e, rahatlıqla ü şəkilçəsindən, yəni təsirli yana şəkilçisini artıra bilərsə deməli qeyri-məyəniliyi bildirən təsirlik haldadır baxın bu işıq sözü. Çünki işıq alır, işığı alır mənasındadır. Sonra 14 gecəlik ay qayalara işıq salırdı. Yenə də e ilə işığı salırdı mənasında. İşığı salırdı mənasında da. E, yəni təsirli yanışığı getsin artıra bilərik. Deməli burada qeyri-məyəniliyi bildirən təsirlik haldadır. Sonra küçədə yanan elektrik işığı. Baxın burdakı ı isə artıq mənsubiyyət şəkilçisidir elektrik işıq. Elektrik sözü bəli, yiyəlik e, halda ola bilər, amma işıq sözü isə adlıq haldadır. Çünki tərkibində heç bir halın şəkilçisi yoxdur və e, yalnız məsbut şəkilçisi var. Başqa hər hansı bir hal şəkilçisi olmadığına görə, deməli adlıq haldadır. İşıq nur mənbəyi. Yenə də e, işığın mənbəyi mənasındadır. Nurun mənbəyi mənasındadır. Həm işıq, həm də nur sözləri yiyəlik haldadır. Yəni cavabımız oldu D variantı. D variantındakı işıq sözü, işığı sözü atlıq aldı da ı mənsubiyyət çəkicisidir tərkibində. 5-ci sual deyir hansı cümlədə fərqləndirilmiş hansı cümlədə fərqləndirilmiş hissə qoşmadır? E, deməli, tülkü sakitcə hinə yaxınlaşdı. Sakitcə yaxınlaşdı. Burdakı c ədaddır. Sakit söz zərfdir, c isə ona qoşulmuş ədaddır. Sonra itlə dost ol çomağa yerə qoyma. Bəli. Ümumiyyətlə e, la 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 istiki, belə deyək, qoşma kimi. E, Kim ilə, nə ilə və azallarda da hara ilə sualına cavab verə, verdiyi zaman qoşma olar. E, deməli, baxın, bax burada itlə dost ol, e, nə ilə dost ol? İtlə. E, burada deməli la qoşmadır. Məsələn, bu digər variantlarda da la var. Məsələn, e, Kərim dərinin ehtiramla bizə yaxınlaşdı. Burada zərfdir. Ehtiramla sözü birlikdə zərfdir. La zərf düzəldən leksik şəkilçidir. Çünki necə sualınıza cavab verir. Çünki hərəkətə aidddir, yaxınlaşdı felinə aidddir. Necə sualınıza cavab verdiyi zaman təkmində la şəkilçisi olan söz bu artıq deməli zəfdir. <coughs> Burda isə e, la bağlayıcıdır. Çünki biz la-nı, laləni, belə deyək, la üstükini və ilə əvəz edə biliriksə, bu zaman artıq o bağlayıcı olmuş olur. Məsələn, vən ilə əvəz edə bilərəm mən bunu. Atam və mən sabah şəhərə gedəcəyik. Deməli burdakı la isə e, nə idi? Bağlayıcı idi. Yəni cavabımız oldu B variantı. D C variantında da ca, qoşma deyil. Sonra 6-cı sualda deyir hansı cümlədə zaman və yer zərfi işlənmişdir? E, həm zaman zərfi olsun, həm də yer zərfi. Baxaq. Yayda dənizə çimliyə gedəcəyik. Yayda, hə, bizim zaman zərfimizdir, doğrudur. Başqa məcümləmizdə zərf yoxdur. Dənizə sözü yer zərfi deyil əlbəttə ki. Dəniz isimdir. Sadəcə olaraq, bu söz yer mənası bildirən isimdir. Yer zərfi deyil. <coughs> yəni yer zərflərimiz konkret bir neçə sözlər var ki, onlardır. <coughs> məsələn, irəli, geri, aşağı, yuxarı, sağ, sol, yaxın, uzaq və s. İçəri, məsələn. Deməli, burada yalnız bir dənə zaman qoşması, zaman zərfi var, amma yer zərfi yoxdur. Ona görə bunu götürə bilmərik. Sonra "də çantda sabah" böyük bir təo olacaq. Yenə burda da sabah bizim zaman zərfimiz, amma başqa hər hansısa biz zərf yoxdur. Yəni yenə də kənddə sözü yer mənasını bildirən isimdir, zərf deyil, yer zərfi deyil. Sonra zəng vurlanda uşaqlar sakitcə içəri keçdilər. Burada 2 dənə zərfimiz var, amma zaman zərf yoxdur təkmilən. Yəni sakitcə e, deməli hərəkətin tərzini bildirir, tərz hərəkət zərfidir. İçəri isə yer zərfidir. Yəni zaman zərf yoxdur təkmilində. Ona görə bu da cavabımız ola bilməz. Cavabımız olacaq D variantı. Deyir axşam sizə gələndə. Baxın axşam. Nə vaxt? Nə zaman? Axşam. Yer zərfi, e zaman zərfi hərəkətin zamanını bildirir. Və bir də bayır, çöl, bayır, içəri, bu tip sözlər yer zərfləridir. Yəni həm zaman zərfimiz var, həm də yer zərfimiz var. Deməli cavabımız oldu D variantı. Y variantında isə səndən əvvəl mən ora çatmışdım. Bax burada ora, hə, yer zərfimizdir bizim. Doğru. Amma əvvəl sözü burada qoşmadır, zərf deyil. Çünki əvvəl, sonra, öncə, qabaq vəsahi bu tip sözləri sözlər əgər ismin çıxışlıq halından sonra gələrsə qoşma olar. Yəni çıxışlıq halda olan sözə qoşularsa qoşma olar. Gördüyümüz kimi burada da əvvəl sözü çıxışlıq halda olan sözə qoşulub. İsmin çıxışlıq halından sonra gəlir. Bu artıq deməli qoşmadı. Cavabımız oldu D variantı. 7-ci sualda deyib nümunələrin bində ədədı işlənib. Vahid nə danışdığını bilmirdi. Baxın, burada nə sözü sadəcə olaraq sual əvəzliyidir. Nəyi danışdığını bilmirdi. Və. Nə yağış yağır, nə də qara buludlar çəkilib gedirdi. Nə, nə də. İnkarlıq bağlayıcısı. Başqa bir şey yoxdur bunda. Müəllim onun nə demək istədiyini, yəni nəyi, nəyi, nəyi demək istədiyini deməli nədir? Sual əvəzliyidir sadə əvəzlik. Yenə də D variantında da nə? Nə? Burada da yəni sual əvəzlikləri. Nə var? Var. Nə? Elə nə sual belə deyildə. E, sual əvəzliklər suala cavab vermədən bu cümlə üzvü ola bilirlər. O mənada sual verdim. E y variantında isə nə gözəldir dinləmək suların nğıməsini? Yəni burada artıq gördüyümüz kimi ədad Nədir? Cümlənin təsir gücünü artırır. Ədatın işlə ilə cümlənin və yaxud da sözün təsir gücünü artırmaqdır ki, burada da bunu görürük. Nə gözəldir, yəni necə də gözəldir. Dinləmək suların dərməsini. Cavabımız Y variantı. Eee, verilmiş nümunədə ismi birləşməni və tərkibini müəyyən edək. Vətən uğrunda döyüşənlərə diqqət və qayğı hər kəsin borcudur. İsmi birləşmənin əsas tərəfi, yəni ikinci tərəfi biz bilirik ki, adlarla ifadə olunmalıdır. Yəni adla da deyəndə əsas nitq hissələri feldən başqa əsas nitq hissələri, yəni ya isim, sifət, say, zərf və yaxud əvəzlikdən, yəni bunlardan biri ilə ifadə olunmalıdır. Amma əsas tərəf, əsl tərəfin nə ilə ifadə olunmasın heç bir yol yoxdur bunda. Yəni cavabımız hər kəsin borcu. Bizim isim birləşməmiz. Hər kəs əvəzlik borcu isim. Cavabımız 67-ci variantdır. Vətən uğrunda döyüşənlər isə feyli birləşmədir. Feili sifət tərkibidir çünki. Feil isfətin şəkilçisi ə sonra 9-cu sualda nar şərab və nasazlıq sözlərinin bizdən tələffüzünü istəyir. Baxaq. Ee, yəni sözlərin tələffüzünə əsasən, yəni sözlərin fonetik təhlilini istəyir. Biz də fonetik təhlildə bir-iki sözlərin tələffüzünə fikir verməliyik də. Nar şərab sözünün tələffüzü nar şərab yox nəşərafçimi. Yəni b sadəcə p-yə keçir. Na-sazlıq sözündə isə na-saz tıx. A uzun tələffüz olunmalıdır. Na-sazlıq. Belə. İndi baxaq. Deyik, kar və cüngiltili samitlərin sayı bizdə ortaq fikirdir. Kar və cüngiltili samitlərin sayı yəni sadəcə saymalı yüngunları burada cüngiltili, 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 yəni 3 cüngiltili 2 çar samit var bu sözdə. Burda isə 3 e, cingiltili, 2 çar samit var. Yəni burada da, yəni cavabımız elə burda A variantı yani oldu. Yəni hər iki sözdə çar və cingiltili samitlərin sayı eynidə. N, r, j 3 dənə cingiltili, 2 dənə çar. N, z, d 3 na cingiltilik, 2 çar. Cavabımız budur. Demə digərlərinə baxaq. Uzun tələffüz onun saitində olması. Narışarab sözündə uzun tələffüz yoxdur, ortaq fükürdir. Yazılış və deyiliş arasındakı fərqli məqamların sayına baxaq. Burada yazılış və deyiliş arasında bir dənə fərqli məqam var. Yəni bir dənə b keçib p-yə. Amma burada isə 2 dənədir. 1, 2. Yəni d-nin d-yə keçməsi, x-ın q-nun da x-ə keçməsi 2 dənə fərq var. Sonra D variantı deyir, alhank qanunun pozulması. Məsələn bu sözdə alhank qanunu pozulmur. E variantında desədik ki, uzun tərəfi zondan saitin olmaması. Var. Nasazlıq sözündə uzun tərəfi zondan sait var. Orta fikir deyil bunlarsın. Yəni cavabımız oldu elə A variantı. Qarvəcin getiri samitlərin sayı. E <coughs> 10-cu sualda deyir, nümunədəki isimlər haqqında səhv istir bizdən. Bir ürək oxşamaq, yara bağlamaq, insanlıq borcudur, analıq borcu, sənin ürəyinə dəyən işlərin, mənim ürəyimə dəyidi bir uc. Baxaq. Səhvistir bizdən. 1-ci misrada addlıq halda olan 2 dənə isim işlənmişdir, deyir. Yox, baxın, bu səhv fikirdir. Yenə bayaq dələ burada bir sual var idi. İsmin hallayına bağlı. Orda da gördük. Burada da həmçinin ürək oxşamaq. Baxın, burada ürək sözü təsirli yoldadır. Çünki biz bunu rahatlıqla yaradıla bilər. Ürəy oxşamaq, yara bağlamaq, yaranı bağlamaq. Yəni bu sözlər təsirli yoldadır. Bizim cavabımız doğru cavabımız A variantı. Yəni bizdən səhv fikir istəyir və səhv fikirlə A variantıdır. Digərlərində baxsaq, əgər 3-cü misradı yəlik aldı olan 2 isim var. E, yox, 2 söz var. 2 isim var desəydi səhv olardı. 2 söz var. Var da sənin e, yəlik aldıdı, nechtərin də yəlik aldı. Nümunədə ismin qurululuğuca bütün növlərinə aid nümunə işlənməmişdir. Mürəkkəb isim yoxdur burda. Sadə var idi, məsələn, nechtərin ucu düzəltmə var idi, amma mürəkkəb isim yoxdur. Yəni bu da doğru fikirdir, götürməməliyik. İkinci misradəyəlik aldığını isimlə mücərrəddir. İnsanlıq yiyəlik aldadır, mücərrətdir. Analıq yiyəlik aldadı və mücərrətdir. 3-cü misradəyəlik aldlıq isimlə əlaqəyə girmiş mənsubətçi keçirilmiş söz başqa misradadır. Baxın. Sənin ürəyinə dəyən neştlərin mənim ürəyimə değdi bir ucu. Burada 3-cü misradəyəlik aldlıq olan sözümüz neştlərin sözüdür, düzdür? Onunla əlaqəyə girdiyi giran sözü isə ucu sözüdür. O da gördüyümüz kimi baxın, başqa bir misradadır. Neştlərin ucu. Yəni K variantı, doğru cavabımız A variantı. Sonra 11-ci sual vurğu ilə bağlı bizdən mantiqi ağcılığı istəyir. Vurğunu tapmaq sadə sözü düzgün tələffüz edirik, bitir. Eee, aksiya. Birinci sözümüzdə vurğu birinci hecadadır. Əgər biz digər hecalarda vurğunu tələffüz etməyə çalışsaq, çox kobud alınar. Yəni alınmaz. Məsələn, aksiya və yaxud aksiya olmaz. Vurğu birinci hecadadır. Burada deməli oldu Burqumuz birinci hecadadır. Akasiya. Burda ikinci hecadadır və ağsaqal. Üçüncü hecadadır. Deməli məntiqlə 4-cü hecadı vurğu harda dursa, onu da tapmalıyıq. Burda 5-ci hecadadır, sondadadır. Düşüncədə 3 metrlə 4 heca yoxdur. Demoqradiya. Başdan sovdur cavabımız B variantı. Başdan sovdur. Burda vurğu 4-cü hecadadır. 12-ci sualda hansı cümlələrin sintaktik təhlili mübtəda, zəflik, tamamlıq və xəbər çıxımına uyğundur? Təhlil edək. Məktəbimizin şagirdləri oxuzalanda oxuyurdular. E, Oxuzanda kitab oxuyurdular. Oxuyurdular. Eee, cümləmizin xəbəri. Kim oxuyurdu? Kimlər oxuyurdu? Məktəbimizin şagirdləri cümləmizin mübtədaısı. Mübtəda. Harada oxuyurdular? 9-u alında. Deməli zəflik nəyi oxuyurdular? Nəyi? Yenə yəni, qeyri-məyəni bir dən təsirli yaldadı bu söz. Deməli tamamlıqdır. Nəyi oxuyurdular? Nəyi? Tamamlıq. 1 oldu bizim cavabımız. Uyğun gəldi. Mübtəda zəflik. Tamamlıq xəbər xəfunu oldu. Sonra Nuriya xanım sabah məktubları gətirməlidir. Yenə yəni, gətirməlidir cümləmizin xəbəri. Kim? Nuriya xanım mübtədaımız nə vaxt gətirməlidir, haçan gətirməlidir? Sabah zaman zəfliyimiz. Nəyi gətirməlidir? Nəyi məktubları da tamamlamalıyıq. Yəni ikinci cümlədə uyğun gəldi. Digərləri isə uyğun gəlməz. Cavabımız 1-2-dir. Kərim sürətlə səhnədən uzaqlaşdı. Burada səhnədən sözü zəflidir. Yəni bizim sxemimizə uyğun gəlmir. Əhməd kişi tələsmədən danışırdı. Burada da həmçinin mübtəda zəflik və xəbər sxemimizə uyğundu, tamamlıq yoxdu. Cavabımız 1-2 B variantı. Sonra Ə 12-ci sualda hansı cümlə əmr cümləsini sual cümləsinə çevirmək mümkün deyil? Sadəcə hansını sual intonasiyasının köməyi ilə dəyişmək mümkün deyil? Onu istirib bizdən. Məsələn, o da məktəbə gəlsin. Bunu sual cümləsi eləyə bilərik də. O da məktəbə gəlsin. Və ya xat b b bəndində biz də kəndə gedək. C variantında işdən sonra o da gözləsin. Və ya heç kim bizi gözləməsin. Hamısını sual cümləsinə çevirə bildik amma e variantını sual cümləsinə çevirmək mümkün deyil cavabımız E variantıdır. 14-də şəxs əvəzliyinin mübtəda vəzifəsində işləndiyi cümlələri istir bizdən. Mən ayağı qalxıb ətrafı gözdən keçirdim. Burda yəni mən mübtədamızdır. Şəxs əvəzliyimiz bəli cümlədə mübtəda aya gözdən keçirdim kim mən? Mübtədamızdır. Biri götürdük. Sonra 2-də mən gələndə o artıq getmişdi. Baxın getmişdi. burda onu silək. Eee, baxaq ha, getmişdi. Cümləmizin xəbəri. Artıq ədad da heç bir cümləci deyil. Getmişdi nə vaxt? Nə vaxt? Nə vaxt getmişdi? Mən gələndə. Bu da cümləmizin zəfliyidir. Feli bağlama tərkibi ilə ifadə olunmuş zəfliyimiz. Baxın, bu burada şəxs əvəzliyimiz bir dənə mən sözüdür. O da bizim cümləmizin mübtədası deyil. Yəni biz bunu götürə bilmərik. Nə olsun, cümlədə mən var, nəm adlıq haldadır. Amma mübtəda vəzifəsində işləmir, çünki feli bağlama tərkibinin aslı tərəfidir. Yəni o feli bağlama tərkibi ilə, feli bağlama ilə birlikdə bir cümlə özüdür. Bizim cavabımız ola bilməz o mübtəda həm də belə məyənnə işlədə bilər ki, mübtəda yəni xəbərlə tabeiliq əlaqəsində olmalıdır. Amma burada xəbərə heç bir aidiyyət yoxdur. Bu mən hissəcəyinin belə deyək, sözünün mən getmişdə olmasın. O məktəbimizin müəllimləndən, məktəbimizin müəllimləndəndir. Kim o? Götürürük sözsüz ki. Sonra dörddə biz sizə uğurlar arzulayırıq, kim biz? Mübtədamızdır. Vəsü. 1 3 4 cavabımız A variantı. 5-də isə özü cümləmizin mübtədasıdır, o da təyinə əvəzdir. Təyinə əvəz yodanı götürmək. Sonra deyiliş və yazılış arasındakı fərqli məqamların sayına görə bizdən məntiqi ardıcılığı tamamlamağı istəyir. Poemo sözünün tələffüzü. Yazılış və deyiliş arasında 2 fərq var. Burdan yazaq tələffüzün. Poema. Belə bu formada. Yəni 2 dənə fərq var. O, onun a-ya keçməsi və də g-nin artırılması. Təmizlik sözündə də 2 dənə fərq var. Təmiz, dix, xışdırıq. Təmizlik. Xaqge sözündə də 2 dənə fərq var. Xaq, qey. Hər birində 2 dənə fərq var. Deməli bizdə məntiqi ardıcılığımız nə olacaq? Yenə də 2 dənə fərqin olduğu tərəflər arasında, yazılış arasında 2 dənə fərqin olduğu sözü tapacayıq. Oduncaq 1 dənədir. 1 dənə q kəsir x-ya. Maqnitli də maqnitli 1 dənədir. l kəsir d-ya. Kəşfiyyat sözündə isə bəli, kəş viyat. Həm f-nin v-yə keçməsi bir fərq və yərlərin birinin düşməsi iki fərq. Deməli cavabımız elə burdakı kəşfiyyat sözü o olacaq. Hürriyyət sözündə bir dənə y düşür, bir fərq var. Orculuq sözündə isə fərq çoxdur, 3 dənədir. C-də dəyişir, l-də dəyişir, q-da dəyişir. Cavabımız C variantı. 16 və 18 Ə 16 və 17-ci suallar idi. 2 dənə sual idi mətna aid. Deməli, indi baxaq mətin əsasında 2 sualımız var bizim. Səməd bəy Mehmandarov və Əliyağa Şixlinski birinci dünya müharibəsində zəngin hərbi birliklərinin hesabına misilsiz qəhrəmanlıqlar göstərmişlər. Azərbaycan Respublikası qurulanda onlar öz vətəninə, xalqına xidmət etmək üçün Gəncəyə gəlmişlər. Əliyağa Şixlinskinin Tiflisdəki hərbi korpusu əsasında Gəncədə Azərbaycan Milli Ordusu yaradılmışdır. Mihmandorov ilk hərbi nazir, Şixlinski isə onun müavini olmuşdur. 11-ci Qızıl Ordu Azərbaycan Respublikasını yıxmış, hər iki general həbs edilmişdi. Lakin onların hərbi biliyi o qədər zəngin idi ki, hökumət sonralar da onlardan istifadə etməyə məcbur olmuşdu. 16-cı sualda bizə deyir, mətnin məzmununa uyğun atalar sözü Məsələn, el gücü, sel gücü. Yəni burada elin birlliyindən bir səhvət gəlmir də. 100 dəfə ölç, 1 dəfə biç. Burada belə bir şey də yox idi. Astanə erkəyi dişi olmaz. Belə bir şey də yoxdur. Yəni bu əsasən hər hansı bir qadın qəhrəman haqqında danışılanda aslanın, onun qəhrəmanlığından danışılanda deyələr ki, aslanə keçici olmaz. Sonra düşmən qabağından qaça bilməzdir. Düşmən qabağından qaça yox idi orada. Ona görə də belə bir fikirdir yoxdur. Amma igid od uatdan düşü atlana mətnimizə uyğun gələn atalar sözüdür. Çünki e, onlar beldi həbs olunmuşdular və daha sonra isə hərbi biliklər sayəsində yenidən hökumət onlardan istifadə etməyə məcbur olmuşdu. Mətndə nəyə söhbət getmir? Deyir, çar Rusiyasının hərbi gücətindən. Mətimizdə bizim çar Rusiyasının hərbi gücətindən söhbət getmir. Nə olsun onların 11-ci qızıl ordunun Azərbaycan Respublikasını yıxmasından danışıram. Oların hərbi gücü haqqında mətndə heç bir məlumat yoxdur. Cavabımız elə A variantıdır. B-də dədir Azərbaycanlı generaların vətənpərvərliyindən sözzük ki, belə bir fikir var. Onlar vətənpərvərliklərindən söhbət gedir. Çünki yer öz vətəninə, xalqına xidmət etmək üçün gəncə qabiliyətlər. Yəni əlbəttə ki, burada vətənpərvərlik hərbi biliklərinin insan həyatındakı rolundan söhbət gedir. Hərbi biliklər sayəsində həbsxanadan azad olmuşdular. Yəni Xanazlılar hökumət onlardan istifadə etmişdi. Sonra Deməli, Azərbaycan Respublikasının dövr edilməsindən danışılırdı. 11-ci qız lordunun Azərbaycan Respublikasının dövr edilməsindən və Azərbaycan milli ordusunun yaradılmasından da danışılırdı. Eee, Dir Gəncədə Azərbaycan milli ordusu yaradılmışdı. Sonra növbəti suallarımıza da baxaq. 18-ci sualda. E, cümlələrin biri quruluşca mürəkkəbdir. E, yəni Kuruluşca mürəkkəb cümlənin iki qrammatik əsası, yəni iki mübtəda xəbəri olmalıdır. Pəstavın baş beyinini doldurmuş istəyin, istədiyini etmişdi. Baxın, burada bizim xəbərlərimizin hər ikisi aiddir o-ya. O, o mübtəda adına belə deyək. Yəni o artıra bilərik də o pəstavın beyin baş beyinini, boş beyinini daha doğrusu, boş beyinini doldurmuş, kim o? İstədiyini etmişdi, kim o? Yəni hər iki xəbərimiz o-ya aiddir. Bir mübtədaya aiddir demək də cavabımız bu sadə cümlədir. Mürəkkəb cümlədə isə ən azı 2 qrammatik əsas, yəni mübtəda və xəbər olmalıdır. Sonra ağac minbit torpaqda yaxşı yetişmiş. Bu da həmçinin bax yetişmiş xəbərimiz nə ağac? Aid ağaca. Yəni bax bu cümləmizin mübtədası ağac. Düzdür? Hə. Çoxlu meyvə vermişdi. Vermişdi xəbərimiz. Taşı meyvə tamamlığımız. Axı çoxlu meyvə vermişdi nə? Ağac. Yenə bu bu xəbərimiz də ağaca aittir. Ağacın məbtədasına aittir. Bu cümlədə də sürsüz ki sadə cümlədir. Kələğasının üzünə çəkdi. Çəkildi dağmanın bir küncünə. Kələğasının üzünə çəkdi kim? Kim? O. Cümləmizin mübtədasıdır. Yəni birinci cümlədə olduğu kimi. Oya aiddir fikir. Cümlənin mübtədası yoxdur buraxılıb. Çəkildi dağmanın bir küncünə. Çəkildi xəbərimiz. Kim? O. Baxın. Hər ikisi xəbərimiz oya aittir. Yəni bir mübtəda aytdı. Bunda cavabımız ola bilməz. Sonra dərslər başlayacaq, uşaqlar məktəbə gedəcək. Bu isə cavabımızdır. Başlayacaq nə? Başlayacaq xəbərimiz. Sonra nə başlayacaq? Nə? Dərslər. Dərslər mübtədamız. Baxın, gedəcəklər. Xəbərimiz. Məktəbə yerzəflidir. E, kimlər gedəcəklər? Kimlər? Kimlənməkdir gedəcəklər? Uşaqlar. Gördüyümüz kimi başlayacaq xəbərimiz dərslərin mübtədasına gedəcək şlər xəbərimizdirsə uşaqlar mübtədasına aiddir. Yəni xəbərlərimiz ayrı-ayrı mübtədalara aiddir. Yəni bu cümlənin 2 qrammatik əsası var. Cavabımız budur. D variantı. 19-cu sualda nümunə ilə bağlı fikirlərdən biri səhvdir. İ bir neçə gündür ki özümü yaxşı hiss edirəm, cana gəlirəm. Bizdən səhv fikir istirir. Cana gəlirəm. Aha. Nümunənin tərkib hissələrindən hissələrindən biri omonim müəkkəs birində, yəni ikinci nümunənin tərkib hissələrindən birində amoni mürəkkəb söz işlənmişdir. Yox, nümunədə tərkib hissələrindən biri amoni mürəkkəb söz işləmişdir, cümlə yazıldığı kimi də elə. Baxaq, məsələn A var. Məsələn bax bir neçə söz var ha. Bu mürəkkəb sözdə düzdür, mürəkkəb bir sözdür, mürəkkəb sözümüzdür. Bizdən də bu mürəkkəb sözü istəyirdilər tərkib hissələrindən biri də amonimdir. Yəni tərkib hissələrindən biri, mürəkkəb sözümüzün tərkib hissələrindən biri bu bir sözü amonimdir. Bəli, amonimdir, ədətlan amonimdir. Sonra deyir B-dəki nümunədə bezmək mənasına gələn frazeoloji birləşmə işlədib. Xeyr, cavabımız budur. Yəni bu səhv fikirdir və biz bunu götürürük. Götürdüyüm o cavabı çünki, ki, çünki nümunədəki yəni cana gəlirəm bezmək mənasında deyil. Yəni yaxşılaşma deyil, yəni, özümü yaxşı hiss edirəm, cana gəlirəm. Burada sözsüz ki, bezmək mənasındadır. Yəni məsələn desək ki, mən onun əlindən cana gəlmişəm, nə bilim onun əlindən cana gəlirəm və sairə, bu məna da olsaydı, bezmək mənasında işləndirdi. Çünki cana gəlmək bilirik ki, o anonim frazeoloji birləşmədir. Yəni onun 2 müxtəlif mənası var. Sonra yenə də batə variantında dediyi kimidir. De, nümunədə frazeoloji birləşmənin anonimliyi var. Bəli, cana gəlməyin anonimliyi var. Cavabımız oldu B variantı da dediyimiz. Eee, numara 2 frazeoloji birləşməsinin yani sinonimi də var. E variantında isə deyilir ki, numara 2 frazeoloji birləşmə həm sərbəst həm də sabit söz birləşməsi kimi qiymətləndirilmir. Bəli, sözsüz ki, cana gəlir amma biz sərbəst söz birləşməsi kimi, yəni bildiyimiz feili birləşmə kimi qiymətləndirə bilmərik. Ancaq məcazi mənada da ancaq frazeoloji birləşmə kimi qiymətləndirilə bilər. Sonra deyir 20-ci sual, sonuncu sualdır. Deyir hansı cümlələrdə da üstü qarı yazılmalıdır? Da üstü ki ədədi ola bilər nitq hissəsi kimi ədat ola bilər, nitq hissəsi kimi. Sonra bir də bağlayıcı ola bilər, nitq hissəsi kimi. Və e, şəkilçi kimi isə ismin yerlik hal şəkilçisi ola bilər, bir də zərf düzəldən leksik şəkilçi ola bilər. Sözsüz ki, şəkilçi olanda ə e, sözə bitişik yazılacaq, ədat və yaxud da bağlayıcı olanda isə sözdən ayrı yazılacaq. Baxaq, məsələn, yazıda buralar daha gözəl olur. Yəni burada daha zərf düzəldən leksik şəkilçidir onuqoyda bitişi yazılmalıdır. Biz bunu götürmərik. Bizdən ayrı yazılmalı olanlar istiyir. E, Sura. Söz vermişəm də gələcəyəm. Da də burada də ədadtdır və sözsüz ki ayrı yazılmalıdır. Götürdük. Bişmiş toyğun da gülməyə gəlir. İştirak bağlayıcısıdır. Yəni cümləyə bir iştirak məzmunu verir. Deməli ayrı yazılmalıdır ə 4-də isə deyir ki, uşaqlar da gündən-gündən böyüyürlər. Burada da həmçinin iştirak bağlayıcısıdır və cümləyə iştirak məzmunu verir. Yəni gündən-gündən böyüyənlərin içərisində uşaqlar da var, onlar da iştirak edir mənasında. Cavabımız 2 3 4, yəni D variantı. Belə